küləyi lənətləmək. İbn Abbas, Allah ondan razı olsun, rəvayət edir ki, bir kişi Peyğəmbərin sallallahu aleyhi və səlləm yanında küləyi lənətlədi. Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu: küləyi lənətləmə, çünki o, əmr olunanı yerinə yetirir. Həqiqətən, kim bir şeyi layiq olmadığı halda lənətləyərsə, lənət onun özünə qayıdar. Mənbə: Əbu Davud 4908, Tirmizi 1978, Albani Səhihul Cəmi 7447. Hədis səhihdir.